videomuza keçməzdən öncə kanala abunə olmağı unutmayın. Sizin dəstəyiniz bizim üçün önəmlidir. NATO bazalarının Rusiya ilə sərhəddə yerləşdirilməsi nə Finlandiya, nə də İsveçi qoruyacaq. Telegraf.com xəbər verir ki, bunu Finlandiyanın Rusiya yaxınlığında NATO bazası yerləşdirmək istəyinə cavab olaraq Dövlət Dumasının sədri Vyacheslav Volodin deyib. Bölgədə NATO bazalarının yerləşdirilməsi nə Finlandiya, nə də İsveçi müdafiə edəcək. Əksinə bu, hərbi infrastrukturun yerləşəcəyi şəhərlərin sakinlərinə təhlükə yaradacaq. Spiker vurğulayıb. O bildirib ki, bazaların bölgədə yerləşdirilməsi Finlandiyada təhlükəsizlik hissi yaratmayacaq və ölkəni müdafiə etməyəcək. Stat. Əksinə hərbi əməliyyatlar başlayanda qoşunlar ilk növbədə düşmənin hərbi infrastrukturuna zərbələr endirir. Statın sonu. Bundan əvvəl Finlandiyanın Lappeenranta şəhərinin meri Kimmo Jiravu Rusiya ilə həmsərhəd bölgə olan Cənubi Kareliyada NATO bazasının yerləşdirilməsini təklif edib. Buradan Rusiyanın Vyborg şəhərinə qədər olan məsafə 100 km metrdən azdır. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.